Davam. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacağam. Xəbərlərdən sizi operativ isti-isti xəbərdar edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Həmkəndlərin davası qanla bitdi. Ata və oğul bıçaqlandı. Fərdi yaşayış evlərinə qənim kəsilən şəxsləri polis saxladı. Salı ilə 11 evə girmişik. Dəfələrlə məhkumluq həyatı yaşayan şəxs bu dəfə aptekdən uğurluğa cəhd etdi. Obyektə məxsus olan qapının kilidinin qırıldığını aşkar etdik. Bağçada körpələrin azuqəsi ilə içki içərək uğurluq edən şəxsi polis istizlərlə saxladı. 2 dənə kompüter idi, onlar götürsün, qoya qoydu. Cəlilabad rayonunda ata və oğul bıçaqlanıb, hadisə rayonunun Alar kəndində baş verib. 54 yaşlı Üzeyir Qarayev və onun oğlu 21 yaşlı Murad Qarayev öz həmkəndləri tərəfindən bıçaqlanıblar. Hadisəyə kənd ərazisində futbol oynayan zaman tərəflər arasında yaranan mübahisənin səbəb olduğu bildirilir. Belə ki, Murad Qarayevlə mübahisə edən 3 nəfər onu döyməyə başlayıblar. Elə bu zaman yaxınlıqdan keçən Üzeyir Qarayev oğlunun 3 nəfər tərəfindən döyüldüyünü görüb. Həmin şəxslər üzərində gəzdirdikləri bıçaqla ata və oğlun qarın nahiyəsinə bir neçə zərb endiriblər. Onlar daha sonra ərazidən uzaqlaşıblar. Yaralıların köməyinə isə kənd sakinləri gəlib və onlar ağır xəsarətlərlə Cəlilabad rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Hürə Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoes canlıdır. Binəqədi rayon 4-cü polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində fərdi yaşayış evindən oğurluq edən şəxslər saxlanılıblar. Məlum olub ki, həmin şəxslər əvvəllər məhkum olunmuş paytaxt sakini Mirsali Məmmədov və Şəmkir rayon sakini Samir Abbasovdur. Araşdırma zamanı onların Binəqədi Biləcəri qəsəbəsində yerləşən 12 evdən əsasən pul, qızıl, zinət və məişət əşyaları uğurladıqları məlum olub. Qeyd edək ki, evlərə uğurluğa əsasən Mirsalih Məmmədov daxil olub. Daha sonra o, uğurladığı əşyaları Samir Abbasovla birlikdə satıb. Həmin şəxslərin ətrafında keçirilən əlavə tədbirlərlə onların digər rayonların ərazilərindən də evlərdən uğurluqlar etdiyi məlum olub. Salı ilə 11 evə girmişik. Salə 25-30-dan evə girib 11-də mən olmuşam. Faktla bağlı 4-cü polis şöbəsində toplanan materiallar Binəqədi rayon polis idarəsinə göndərilib, araşdırmalar davam etdirilir. Aptekdən uğurluq etmək istədilər, amma arzuları gözündə qaldı. Hadisə Nəsimli rayonu Hüseyin Seyidzadə küçəsi 16 ünvanında qeydə alınıb. Uğurluğun qarşısını isə mühafizə polisi alıb. Gecə saat 04:22 radələrində Nəsimi rayon mühafizə idarəsi əməkdaşları tərəfindən xüsusi vasitələrlə qorunan həmin aptekdən mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnalı daxil olub. Dərhal hadisə yerinə yaxınlaşan Nəsimi mühafizə idarəsinin əməkdaşları, polis serjantları Elmir Rəhimov və Adil Əliyev aptekin kassasından uğurluq etmək istəyən şəxsi tuta biliblər. Obyektə məxsus olan qapının kilidinin qırıldığını aşkar etdik. Biz obyektin içində baxış keçirən zaman həmin şəxsin obyektə məxsus olan kassaya müdaxilə etdiyini aşkar etdik. Saxlanılan zaman onun üzərində axtarış aparılarkən həmin şəxsdən kəsici alətlər və hadisə zamanı aptekin qapısını qırmaq üçün istifadə etdiyi dəmir parçası aşkar olunaraq götürülüb. Şöbədə araşdırma zamanı uğurluğa cəhd göstərən şəxsin paytaxt sakini əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Anar Rəşidzadə olduğu müəyyən edilib. Qeyd edək ki, saxlanılan şəxsin aptekə uğurluq niyyəti ilə daxil olması və mühafizə polisləri tərəfindən saxlanılması obyektin təhlükəsizlik kameraları vasitəsilə anbaan lentə alınıb. Faktla bağlı Anar Rəşidzadə barəsində araşdırmalar davam etdirilir. Sərxoş kişi gecə saatlarında bağçaya daxil olaraq kompüter dəsini və digər qiymətli əşyaları da götürüb və daha sonra isə hələ bu azmış kimi uşaqların azuqəsi ilə içki də içib. Şamaxı rayonunun aşağı Seyfəli kəndində yaşanan bu hadisədə polislər tezliklə həmin şəxsi istizlərlə saxlayıblar. Gecə saatlarında qapını sındırıb içəri daxil olan şəxs əvvəlcə mətbəxdən qab-qacaq, sonra isə bağça müdirinin otağından kompüter dəstini və digər qiymətli əşyalar uğurlayıb. Dırnaqarası qəhrəman körpələrin yataq otağını da alt-üst edib. İçəridə nə var, hamısını aparıb, DVD aparıblar, nə var, kompüter aparıblar, ütü aparıblar, qazan aparıblar, qaz balonu aparıblar.
çörəklər aparıblar. Həmin oğurluğun 1985-ci il təvəllüdlü Şəmkirovun aşağı Seyfəli kənd sakini Qurbanov Mahir İbrahimov tərəfindən törədilməsi müəyyən edilmişdir. Qurbanovun oğurladığı əşyalar yaşadığı ünvanla aşkarlanaraq maddi sübut kimi götürülüb. O ifadəsində hadisə vaxtı ağır dərəcəli sərxoş olduğunu və törətdiyi əməldən peşmançılıq keçirdiyini deyib. 2 dənə kompüter idi, onlar götürdü, suya qoydu. Qazan idi, ütü idi. İstintaqın yekununda tərbiyə müəssisəsinin əmlakına göz dikən şəxsin əməlinə hüquqi qiymət veriləcək. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad İskəndərov, Spoys, Şəmkir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.